yaxşı. Biz səndə var, sən fikir eləmə. Niyə fikirləyirsən, ağay bu? Beçə günə ona elə bir dua yazım, onu elə bir oğlana ərə verim ki, gəl məni gör, dərdimlə ölür. Sən, hə, onun dərdini çəkmə, pulu köçürdərsən bankşotuma. Paka. Yaxşı, kilitlər məni gözləyir, sonra danışarıq. Gülsümətdir. Ölürlər ərə getməkdir. Sağ qaşan günə baxan xala. Sağ qal eşidirəm səni. Ay günə baxan xala. Skype-la da baxırsan xala. Skype-la da. Canıma can. Skype-la da baxıram, Facebook-la da baxıram, WhatsApp-la da baxıram, Almeyla da baxıram, Qozla da baxıram, Şabalıdla da baxıram. Sağ sağ ol. Xahişlərdə yazıram. O, Şabalıddan, almadan günə baxan xanım, bir şey elə xahiş eləm, nə bilim, mənim halıma bax, gör mənim qoyunlarım niyə satılmır, mən niyə belə pis gündəyəm, ha? Can, can. Yazığın qoyunları qalıb orada bu. Bilirsən, mənə buyurdular ki, mən sizə, sizə qəlyanla baxım, tüsteynə. Çox sağ olsunlar, çox razıyam onlardan, kim buyurursa, çox müdrik insanlar. İli bir altı aylıqdır. Bir dəqiqə, bir dəqiqə, baxın da. Kimsə deyir, buyurun. O da oradan ona deyir. Sakin, gəlin qulaqlarımızı dartarlar. Yox, axsaq qal. Yox, axsaq qal. Bəli. Sən nə günə sən? Yox. Səni nə günə qoyub? Elə bana. Sənin yaxşılıq elədiyim adamla. Bəli. Sənə elə bir cadu eləyiblər ki. Bəli. Sən çox pis gündə sən. Yox. Sənə pis gündə. Elə baxınlar. Can. Elə baxınlar. Can, axsaq qal. Mən əslində çox yaxşı insanam. Yaxşı adamsan. Bəli. Sən yaxşı adamsan. Sağ sağ ol. Amma sənə pislik eləyiblər. Ax, görürsən, görürsən. Ax, mən yaxşı adamam. Bu sözünə görə. Düz dedim. 100 dollarlar sənin. Buyur, buyur, olar. 200? 200 verdi də. 200 də, 200 də, birazdan yerə verəcəm. Nə olma? Görmədim. 200 verdi. Bəli. 200 dollar sənin xoş halalın. Sağ, yaxşı insanam. Yaxşı adamsan. Luba var idi. Bir dənə Luba. Əri ona gün verirdi. Gün vermirdi. Əzab. Getdim, pullu vəkil tutdum. Boşatdırdım onu. Xeyrəməldir, hə? Xeyrəməl. Boşatdırdım, gətirdim öz yanıma. Ona babaqlarına bota etsin. Orasına, burasına sinfon. 20 min maya qoymuşam ona. 20 min. Mənə nə desə yaxşı? Nə dedi? Deyir, sən mənim üçün qozasan. Nə sən? Qoza! Sən! Mən qoza! Görsən, qoçurdun başqasına qaçdı. Onu eləmişdim 18 yaşında balaletka. Bu sənin sifatma ki. Bu sənin sifatma. Sənə yaxşı olun. Bu! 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 Otur, qurban olum sənə, otur bir dənə. Oturum. Mən çox qorxacaq insanam. Qorxuram da hər şeydən. Heç nədən qorxuram. Günə baxan xala. Ayca. Sənə qurban olum, bir dənə ot üstünü dart. Bax mənə neyiniblə, neyinəmlə, amma pis yoldu demə. Reski demə. İşte o. Yaxşı, deyir ona da tüstüyünə bax. O deyir. Yaxşı, baxıram da. Hamımız səndən razıyır. Dayan, dayan, qaçırtma, ürkütmə. Ürkütmə. Qorxuruq səndən. Yavaş, yavaş, yavaş. Ay bala, sən nə gündəsən, sən nə gündəsən. Bəli. Ədə məni tüstü öskürtdü. Sənə o qədər əmər eləyiblər ki. Tüstü mənə boğdu, mənə nə sonucu? Öləcəksən. Yox, ölməyəcəksən. Aşın burada. Sənə pis əmər eləyiblər. Gedirsən evdə, eşikdə, nə qədər yumuşaq yer var, yorqan, döşək, hamısını axtarırsan, axtarırsan... Mən dedim də, mən dedim bu yarbalı mənim başıma atacaqdır, mənim yoxdur, cəyə axırdı, mən niyə bunu polisə şikayət edim, axır. Görsə edir, həmişə gəlir, iş verəm, qorma, iş verəm, ona görə baş verişkə, pıt sal, sifat ver. Hələ bir dayan! Baş, çox özür istəyirəm, bilmədim. Dayanın! Sağ, sağ, sağ. Gedirsən, caduları tapırsan, mən sənə su verəcəm, su verəcəm. Sənə də gəşək o su ilə çimirsiniz, özünüzü təmizləyirsiniz. O şeyləri də, cadılar da tapın, gətdim mənə, batır eləyim. Onlar evdədir hamısı. Evdədir də, çöldədir. Dur, gələk, qurban. Çözümü çöndərmə. Bağışlayın. Zalandı, bilmədi. Qalat eləyib, biz gedək. Dur, qorxun. Verəcəm, verəcəm, can verəcəm. Bağışlayın. Gələ bunu, qurban olun. Olanın budur. Getdi. Sağ olun, parası qalasın. Sağ olun, qalasın. Salla bak bunu bir saattir erler. Tatlı temasla bak bak.